Salam dostlar, sizinlə yenidə mən Nəzrin, yenə də Booktube Azərbaycan kanalındasınız. Hər birinizi xoş gördük. Bugünkü vlogumuzun mövzusu yay tətilində oxumağı planlaşdırdığım kitablardır. Kitablarımız həqiqətən də çox olduğundan düşünürəm ki, bu video bir qədər uzun çəkəcək və buna görə də çox qısa bir açıqlamadan sonra həmən kitablara keçmək istəyirəm. İlk növbədə deyim ki, mən bu il Qafqaz Universitetindən məzun oldum və gələn dərs ilindən artıq iş həyatına başlayacağam və ixtisasım pedaqoji bir ixtisas olduğundan və fizika müəllimi kimi fəaliyyət göstərəcəyimdən mən ixtisasımla bağlı və gələcək işimdə mənə gərəkli olacaq bəzi kitabları yay tətilində nəzərdən keçirməli, oxumalı, bəzi tapşırıqları həll etməli və s. kimi qarşımda məqsəd və hədəflərim var. Lakin bu vloqda sizə həll edəcəyim çalışma kitablarını deyil, sadəcə nəzəri olaraq oxuyacağım dərslik kitablarını da göstərmək qərarına gəldim. Bəlkə aranızda bu kitablarla maraqlanacaq olanlar və ya gələcəkdə fizika ixtisasını ingilis dilində oxuyacaq və ya tədris edəcək olanlar varsa, bu kitablar onlara yardım edə bilər. İlk növbədə Collins'dən Science Student Book'lar oxuyacağım. Bu Case Stage 3 üçün nəzərdə tutulan kitablardır. Science Student Book 1 bu əsasən 13 illik, yəni məktəblərdə əsasən İngilis UK sistemi ilə fəaliyyət göstərən məktəblərdə 7-ci siniflərin dərs keçdiyi Science kitabıdır. Bu Science kitabında biologiya, fizika və kimya fənləri yer alır. Şagirdlər bölmə-bölmə, 3 bölmədən ibarət kitabı dərs olaraq keçirirlər və mən bu kitabın fizika bölməsini oxuyacağam. 7-ci siniflər üçün olan kitabdan sonra Science Student Book 2 bu 8-ci siniflər üçün lazım olan Science kitabıdır və bu Science kitabında da yenə dediyim kimi biologiya, fizika, kimya fənləri yer alır və mən yenə də yalnız fizika bölməsini oxumaqdan məsulam. Və Case Stage 3 üçün Science Student Book 3, bu da 9-cu siniflərin bir növ Science kitabı və yenə də fizikanı o kitablardan oxumağa cəhd göstərəcəm və bu kitablar düşünürəm ki, 13 illik məktəblərin secondary bölməsinin daha aşağı siniflərinə, 7-ci, 8-ci və 9-cu siniflərə fizika, kimya və biologiya keçəcək müəllimlər üçün həqiqətən də çox faydalı və çox zəngin bir mənbədir. Sizə müraciət edə bilərsiniz. Bundan başqa Cambridge IGCE Physics kitabı var ki, bu kitabı həmin 13 illik məktəblərdə təhsil alan 10-cu siniflər istifadə edir. Bu kitabla 11-ci sinifdə IGCSE imtahanına girəcək şagirdlərə fizika fənni tədris olunur. Təbii ki, kitabdakı bütün məlumatlar ingilis dilindədir və digər Case Stage Science kitablarından fərqi bu kitabın bütöv, yəni qalınlığının o kitablardan daha çox olması və bütöv bu qalınlığın yalnız fizikaya həsr olunmasıdır. 10-cu sinifdən başlayaraq fizika artıq həmin məktəblərdə daha dərindən keçirilir. Həm bütün bölmələrə əhatə olunur, həm bölmələrə uyğun çalışmalar həll olunur. Həm də bizim Azərbaycan dövlət məktəblərində və hətta universitetlərdə belə keçilməyən bölmələr deyəndə paraqraflar var ki, bu paraqraflarda IGCE kitablarında tədris olunur. Və növbəti və sonuncu ixtisasla bağlı olan kitabım 13 illik məktəblər üçün A-Level keçirilir, bilirik bunu və bu A-Level-ı keçməyənlər xaricdə gedib bakalavr təhsili alarkən universitetdə bir il müddətində A-Level keçmək məcburiyyətində qalırlar, lakin 13 illik məktəblər A-Level-ı keçir və bu kitab A-Level-ın mexanika bölməsini əhatə edən bir kitabdır. İçində təbii ki, diski də var və yenə də ingilis dilində fizikanın mexanika bölməsini əhatə edən bir dərslikdir. Dərsliklərlə bağlı bu qədər. Düşünürəm ki, həqiqətən də mənə faydalı ola biləcək və bu faydanı şagirdlərimə, gələcək şagirdlərimə ötürə biləcəyim kitablardır və hər birini çox böyük maraqla oxuyub araşdıracağım. İndi isə keçək bədii kitablara. Yay tətilində sizə oxumağımı göstərəcəyim 10 kitab ayırdım. Ümid edirəm ki, bütöv yay tətili ərzində, yəni bir növ qarşıdakı 2 ay ərzində daha çox kitab mütaliə edə biləcəm. Lakin özümə minimum hədəf kimi 10 kitab hədəfi qoydum. Çünki mənim dərsliklərim var, mənim gələcək iş həyatım üçün müxtəlif fərqli işlərim var. Buna görə də bədii ədəbiyyata nə qədər böyük zaman ayıra biləcəyimi bilmirəm.
Odur ki, həmən bu 10 kitabı sizinlə paylaşım. Franz Kafka, Məhkəmə. Helena Walker, Golem və Cin. Markus Zusak, Kitab Hırsızı. Andy Weir, Marslı. Gustav Flaubert, Madame Bovary. William Somerset Maugham, Teatr. Jerome David Salinger, Çovdarlıqda Uçurumdan Qoruyan. J.R.R. Tolkien, Hobbit. Səhər Delicani, Çakaranda Ağacının Uşaqları və Yevgeni Zamyatin Biz kitabları. Bu kitabların hər birini böyük səbirsizliklə oxumağı gözləyirəm. Aralarında bir neçə kitab var ki, bir neçə səhifəsini vərəqləyib sonradan saxlamışdım və yay tətilinə saxlamışdım ki, yay tətilində oxuyacağam. Aralarında bir neçə kitab var ki, həqiqətən də uzun müddətdir kitab rəfimdə oxumağı gözləyir. Siz də görə bilərsiniz, kitab rəfimin oxunmadığının hissəsinin üst hissələri boş qalıb, həmin kitablardır. Və bir neçə kitab da var ki, həqiqətən alınmasını çox böyük səbirsizliklə gözləyirdim. Aralarında özümün də aldığım, mənə hədiyyə olunan da kitablar var. Bu qədər yay tətilində bu 5 dərslik və 10 bədii ədəbiyyat nümunəsini oxuyub başa çatdırmağı düşünürəm. Aralarında bədii ədəbiyyat nümunələrindən çox bəyəndiklərim olarsa, bunları xüsusi təhlil videosu şəklində sizinlə paylaşmağı da düşünürəm. Və son olaraq sizə bədii ədəbiyyat nümunələrimizi göstərim. Oxuyacağım bədii ədəbiyyat kitabları bunlardır. Və ümid edirəm, aralarından oxuduqlarınız, oxumaq istədikləriniz, oxumağı planladıqlarınız və ya oxuyub çox bəyəndikləriniz var. Belə kitablar varsa göstərdiyim kitablar arasından və bu kitablar haqqında hansısa rəyə sahibsinizsə və ya hansısa suallarınız varsa, onları bizə ünvanlaya bilərsiniz. Videomuzu izlədiyiniz üçün təşəkkür edirəm. Növbəti videolarımızda görüşənə qədər bugünlük videomuz bu qədər. Sağ olun, hələlik.